İki futbolçu topun yanında durub mərkəz nöqtəsi yaxınlığında və işarə verildi. Oyun başladı. Kəpəz Səbail 28-ci turun ən prinsipial oyunu. Birbaşa cərimə meydançasına hava ötürməsi. Başla zərbə Mamadşoyevdən. Daha bir zərbə olacaqmı? Qayıdan top, qarşılıq və Əlirza Müştabazadə. Əla saxladı burada topu Rati Ardazişvili. Qapı qarşısına ötürmə, zərbə Mamadşoyevdən və top qapının üstündən keçir. Topu qapıya göndərməyə çalışsa da istəyinə çata bilmədi. Yaxşı kombinasiya, yaxşı hücum. Yalnız son zərbə dəqiq alınmadı. Neftçi ilə maçda Mamadşoyev elə oxşar nöqtədə sadəcə fərqli digər cinahdan inkişaf edən hücumun sonunu. Meydançısına yaxınlaşır Fərid. Öndə bir rəqibi var. Geri oynadı. Yusuf Nəbiyevdə ötürmə qapı qarşısında başla zərbə. Amma daha sonra çox ağır zədə aldı və hələ də meydanlara qayıtmayıb. İndi isə Madi Geta sağ cinahda sürət yığır. Geta rəqibini aldatdı. Geta, Jorge Santos bir əli ilə bu zərbəni dəf edir. Zərbə yarımçıq. 26 yaşı təzə tamam olan Rogelio Santos əldə edə bildi. Amma Kəpəz müdafiəçiləri də belə vəziyyətləri oxumağı bacarırlar. Bunu nümayiş etdirdilər. İndi isə Rati Ardazişvili topu qazanır. Ardazişvili irəliləyir, ötürməsini verici Naha Mamadşoyev cərimə meydançısı. Mamadşoyev və gol! Kəpəz hesabı açır. Oyunun 41-ci dəqiqəsində Şervoni Mamadşoyev adını tabloya yazdırır. İlk növbədə biz əlbəttə ki, Nihat Quliyevin səhvindən danışmalıyıq. Rati Ardazişviliyə dueli uduzdu. Ardazişvili irəlilədi, vaxtında ötürmə verdi. Şervoni Mamadşoyev topu qəbul etdi. Bir toxunuşla, ikinci toxunuşla onu qapıya göndərdi. Əlirza Müştabazadə bu topa çata bilmədi. Kəpəz 1, Səbail 0. Mamadşoyev isə artıq ikinci qolunu vurdu Milli Premyer Liqasında. Amma bunu hər oyun davamlı şəkildə hər həftə göstərməkdə çətinlik çəkir Rüfət. Bu arada Muhammadov zərbəsi uzaqdan çox təhlükəli idi. Fərid Nəbiyev ötürmə edir qapı qarşısına. Başla zərbə müdafiəçilərdən də qayıdır. Daha bir zərbə imkanı varmı? Yox. Roger Santos və burada gərgin anlar futbolçular arasında. Zərbə alınmadı. Oruc Məmmədov da daha sonra mübarizəni davam etdirdi Oruc. Tutub da artdı burada. Roger Santos. Daha sonra Santos dirsəyi ilə ona. Ötürmə qapı qarşısına. Başla zərbə və gol! 1-1. Səbail hesabı bərabərləşdirdi. Dmitro Litvin başla fərqlənir. Kornerdən sonra, standart vəziyyətdən sonra. Gəlin baxaq. Bax, burada Litvin heç tullanmadan elə durduğu nöqtədən başla topu uzaq küncə göndərdi. Elə bir nöqtəyə göndərdi ki, artıq Roger Santos topa çata bilmədi. Çox yaxşı ötürmə verilmişdi künc nöqtəsindən. Və Fərid Nəbiyev səhv etmirəmsə ötürmə verən. Qısa ötürmə Süleyman Əhmədov. Süleymandan qapı qarşısına başla zərbə. Topu qapının üstündən keçir. Yenə də standart vəziyyət, yenə də cinah ötürməsi. Igor Xvalko top meydanına uzaqlaşdırır. Və bu da final fiti. Rəvan Əmsazadə onu yekunlaşdırır. Kəpəz Səbail oyununda 1-1 hesablı heç-heçə qeydə alındı. Turda 3-cü bərabərlik və əlbəttə ki, Kəpəzi sevindirir. Bu nəticə daha çox